paytaxtın Nizami rayonunda da qətl törədilib. 45 yaşlı qaynata Elçin Lazımov, 27 yaşlı kürəkənli Rəvan Əliyev çoxsaylı bıçaq zərbələri ilə amansızcasına qətlə yetirib. Qətl rayonun Qaraqaray prospekti 87 ünvanında yerləşən çayxanalardan birində baş verib. Qətlin ailə daxili münaqişə zəminində baş verdiyi bildirilir. Məlumata görə Rəvanın ailəsində müəyyən problemlərin olmasından onun işlədiyi çayxanada yaxınları da xəbərdar imiş. Məlum oldu ki, bunun yoldaş ilə bağlı problemlər var. Çünki axşam saatlarında yoldaş gəlirdi, burada soruşurdu. Mən dəfələrlə soruşmuşdum ki, məsələn, nə məsələdir, nəyə görə? Bir yoldaşım, mənim evdə bir nömrəm olub. O nömrəmdə, nömrəmə hansısa qadın zəng eləyib, onu tutub. Ona görə yoldaşımla mübahisə olub. Bir müddət öncə ailə həyatı quran gənclərin sözləri tutmuyub belə. Bu səbəbdən də qızın atası məsələyə aydınlıq gətirmək üçün mərhumun işlədiyi məkana gəlir. Amma hazırlıqlı şəkildə. Bu gün də səhər saat 9:45 radələrində qaynatası gəlib bura. Burada heç kim olmuyor ki, cəmi 2 nəfər ofisiant olur. Oturduğu stolda söhbət edilmişdir. Yəni, o bir ofisiantda yəni, bunların söhbətinə müdaxilə eləməyib ki, yəni, qaynata kürəkəndir, söhbət edildi. Yəni bu adam konkret olaraq hazırlıqla gəlmişmişdi, yəni öldürmək məqsədilir, üstündə gəzdirdiyi bıçağını. Birinci boyun nahiyəsindən, sonra da kürək nahiyəsindən artıca 15-ə qədər bıçaq xəsarəti yetirmişdi. Hadisədən sonra Elçin Lazımov könüllü olaraq Nizami rayon polis idarəsinin 24-cü polis bölməsinin əməkdaşlarına təslim olub. Onun barəsində Nizami rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb, istintaq araşdırmaları davam edir.